Dilbər al, almadım ol eşqimi nə üçün vezəsən? Gəl ki, eşq mənzilimin sakinisən, sadəcəsən. Mən o ruxsarlığı bilməm necə yaddan çıxarım, bu xəyalımda qonaqsan deyə gündüz gecəsən. Səni ilk dəfə görəndən bəri halım dəyişib, bu bir ecazıdır, ey yav, bunu etdün necəsən. Tükənir tabu təvanım, tökərək göz yaşı mən, heç üzülmək nədir bildin, hələ gəldin gücəsən. Hüseyn, dilbərimin halına bəstür yandım, hərdən öz halıva yan, bir də görüm sən necəsən.